Ölkəmizdə 22 ildən artıq rəsmi olaraq fəaliyyət göstərən və respublikada ilk kabel istehsalçısı olan Azərgöktel MMC kabel istehsal zavodu müxtəlif dizaynda tam standartlara cavab verən kabellər istehsal etməkdədir. Əziz qəbələlilər, artıq siz də bu məhsulları Qəbələdən əldə edə bilərsiniz. Ünvan, rayon bazarı, ikinci girişdən sağda. Mağazada həmçinin elektrik açarları, günəş enerjisi ilə işləyən lampalar, spotlar, ledlər mövcuddur. Buyurun, sizdə yararlanın.